Mən elə bilirəm ki, mənim ömrüm az qalıb. Mən elə bilirəm yaşama vaxtım qutarım. Düşünürəm ki, mən olmayanda bu şamxala kim baxacaq? Kim onun problemini həll eləyəcək? Onu heç kəs məni kimi sağlaya bilməz. Kanalımıza müraciət edən Ucar rayon sakini Sona bəyim İskəndərova bildirir ki, onun oğlu Şamxal 2 aydır ki, xəstəlikdən əziyyət çəkir və yeriyə bilmir. O əlavə edir ki, oğlunu müalicə etdirmək üçün artıq maddi imkanı çatmır. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edərək, onun oğlunun müalicəsinə köməklik göstərilməsini xahiş edir. Mən Ucar rayon sakiniyəm, Ucar rayonun Dələqorqud qəsəbəsində yaşayıram. Oğlum Şamxaldır mənim bu. Şamxal xəstədir. 2 aydır yanıb xəstəlikdən zulüm çəkir. Yəni həm siriyə gedə bilmir, həm də yermir. Otura bilmir, qılçaları hərəkət eləmir. Mənim də indi imkanım çatan yerə qədər bunu aparmışam, gəzdirmişəm xəstəxanalarda, müalicələr almışam. İndi 2 devirdə hal-hazırda mənim buna nə imkanım çatmır. Nə də mən üzümü tuturam, səhiyyəmizin gözəl həkimləri var. İndi bu saatlarım səhiyyəmiz gözəl inkişaf edir. Prezidentimiz onların hamısına şərait yaradır. Prezidentimizdən də çox razıyam mən. Allah canını sağ eləsin. Mən xahiş edirəm səhiyyənin o gözəl həkimlərindən, gözəl insanlarından, oğullarına mən balam Şamxal üçün mənə kömək etsin. Mən Şamxal balam yersin. Çünki o yerməsə mən yana bilmirəm. Siriyə gedə bilmirəm. Mən onu nə vaxta kimi kafedirdə saxlayacağım. Siriyədə saxlayacağım. Yəni mən çox əziyyət çəkirəm. Ona görə də mən xahiş edirəm, həm imkanlı şəxslərdən mən oca yetənin qədər onu gəzdirmişəm. İndi mənim sadə imkanım da yoxdur. Həm imkanlı şəxslərdən xahiş edirəm, Şamxal üçün mənə kömək eləsinlər. Həm də bir gözəl həkim axtarıram, gözəl bir insan axtarıram ki, Şamxalın dərdinə əlac eləsin. Onu həm ayağa qaldırsın, həm də o sürəyə problemi həll eləsin. Mən bilmirəm mənim ömrümü Allah Taala nə qədər yazır, mən həyatda nə qədər yaşayacağım. Mən də əlləşdiyim odur ki, mən həyatda bilmirəm mənə Allah nə qədər ömür verib. Yəni bu uşaq öz-özünü idarə edə bilsin. Heç olmasa dursun, yesin, yeməyin yesin, nə bilim, ayaqlı olsun, eləsin. İstəyirəm ki, yəni bu özü dursun, özü yəni özünü idarə eləsin. Yataqda qalmağını istəmirəm mən. Mən bilirəm Azərbaycanda imkanlı oğullarımız çoxdur. Kömək eləyənləri də görmüşəm. Yəni odur ki, mən də istəyirəm ki, o imkanlı şəxslərdən xahiş edirəm, o imkanlı oğullardan xahiş edirəm. Şamxal üçün mənə də kömək eləsinlər. Şamxalın sağalması üçün mənə də əl tutsunlar. Bilmirəm, bəlkə elə yaxşı bir həkim kimsə bilir, kimsə tanıyır ki, gözəl bir həkim var haradasa, o həkimə müraciət eləyirəm. Şamxala kömək eləsin, Şamxal dursun ayağa, bu sirik. Əmlərim, hər şeyləm, mən lazım, durum yeri, durum yeri, əmləyi, ağası.